Cənubi Qafqazın ən böyük istilik elektrik stansiyası olan Azərbaycan İstilik Elektrik Stansiyası, həmçinin Mingəçevir Su Elektrik Stansiyası mütəmadi olaraq erməni qoşunlarının hədəfinə çevrilib. Bunu Mingəçevirdə jurnalistlərə açıqlamasında Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Baba Rızayev deyib. O bildirib ki, elektrik stansiyalarının əraziləri mütəmadi olaraq raket hücumuna məruz qalır. Lakin xoşbəxtlikdən düşmən bu zəruri enerji infrastrukturuna zərər vura bilməyib. Azərbaycanın enerji sistemi normal rejimdə çalışır. Çox təhlükəli bir hadisələrdir. Bayaq biz xarici nümayəndələrlə görüşəndə də qeyd etdik. Bunun bəlkə də energetik təhlükəsi o qədər də böyük deyil, ancaq ki, təbiətə, ekologiyaya, ümumiyyətlə insan amilinə vuracağı ziyan həqiqətən də çox qorxunc və dəhşətli ola bilər. Azərbaycanın Gürcüstan, Türkiyə və Avropa ölkələrinə elektrik enerjisi ixrac etdiyini deyən Baba Rızayev qeyd edib ki, bu strateji məkanlara hədəf almaqda Ermənistanın məqsədi aydındır. Onlar əhali arasında təşviş yaratmaqla yanaşı, Azərbaycan iqtisadiyyatına zərbə vurmağı da hədəfləyirlər. Baba Rızayev onu da bildirib ki, artıq Qarabağ və ətraf rayonlarında energetika layihələndirilməsinə başlanıb. Ciddi layihələndirmə işlərinə başlamışıq. Bütün həm 7 rayonumuzu, Qarabağ ətrafı rayonları, həm də Qarabağın özünü. Tamamən yeni, bugün Azərbaycanın elektroenergetikasına layiq səviyyədə layihələndiririk. Baba Rızayevin dediyinə görə, sayı 20 minə çatan Azərbaycan energetikləri bugün Ali Başkomandanın bütün göstərişlərini yerinə yetirməyə tam hazırdır.